Rəcəbova olacaq. SMS nömrəsi 2501 və biz gözləmə otağına bağlanırıq. Baxaq görək nə oxuyacaq. Nura buyur. Çox sağ ol İlkin. Sən Nura nə mahnı ifa etmək istəyirsən bugün? Bugün mən Türk Estradasından Başqa Bahar adlı mahnını ifa edəcəm. Çox gözəl seçimdir. İnanıram ki, yaxşı hazırlaşmışam. SMS nömrəni söyləmək istəyirsən? SMS nömrəm 2501-ə. Səsimi, ifamı bəyənənlər indidən etibarən səs verə bilər. Bugünlük isə 107-yə ev telefonlarından zəng edib istədiyiniz iştirakçıya səs verə bilərsiniz. Buyur. Səmərə Rəcəbova gəlir. 2501. Buyur Səmərə. Uğurlar olsun sana. Sevgilim can yandı çok, canım ben, senin suçun yok. Yanlış aşklar yaşarım, ölürüm derdim ama ölmezdim. Sevgilim canım yandı çok, hayat yüzünden senin suçun yok. Ben öyle trenlere hiç karşı koymazdım, hayır demezdim. Adanmış aşklar yaşar hem, ölürüm derdim ama ölmezdim. Şimdi başka hikayem vardır. Şimdi başka var.